bu gözəl xislətlə zinətlənəndə özün bütün dünya və axirət şərlərindən qorumuş olur. Və həmçinin bu gözəl xislətlə özün zinətləndirdiyi zaman bütün dünya və axirət şərlərindən uzaq olmuş olur, necə ki, o xeyirləri qazandığı kimi. Uca Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'də müminlərə xitab edərək belə buyurur. Ya eyyuhellezine amenu sabiru ve sabiru. Ey iman gətirənlər, səbr edin və səbr edin. Uca Allah ən birinci müminlərə səbri başqa bir şəkildə, növbəti dəfə isə başqa bir şəkildə xitab etdi. Birincisində ısbiru deyə, ikincisində sabiru deyə. Baxmayaraq, hər ikisi səbr edin deməkdir. Və tərcümə etdikdə hər hansı bir dilə başqa bir tərcümə etmək olmur. Sadəcə səbr edin, səbr edin deməkdir. Ancaq ərəb dilinin özünün ecazkar zənginliyinə görə, hər biri özünə görə başqa məna verir. Necə ki, lüğət alimləri dediyi kimi, kulləmə yəzidu aləl məbnə, yəzidu aləl mə'nə. Necə ki, sözün binası dəyişildiyi zaman artıq onun mənası da dəyişilir. Sözün binası artdığı zaman, ora növbəti hərflər əlavə olunduğu zaman onun mənası da artır və genişlənir. Birincisində Allah Subhanahu ve Teala buyurdu ki, "Isbiru, sabr edin." İkincisində isə buyurdu ki, "Yenə də sabr edin." Ancaq feili üzərinə hərf əlavə etdi. Və bu barədə də alimlər buyurur ki, Allah Subhanahu ve Teala bu dəfə səbri möminlərə zihad zamanı əmr edir. Və bu da o deməkdir ki, siz daha çox səbr edin. Qarşı tərəfə nisbətən, düşmənə nisbətən siz daha əzimkar olaraq onlardan da daha çox səbr edin. Və doğrudan da baxmayaraq müsəlman daimə səbr olunmaqla hitab olunur, amma bəzi anlar var ki, insan səbirdə daha da əzimkar olmalıdır. Görsən, müsəlmanlar elə hallara düşürlər ki, bəzi hallarda və bu da Allah Subhanahu ve Teala'nın bu kainatda dəyişilməz qoyduğu bir qanundur. Dəyişilməz bir qanundur ki, müsəlman daima imtihanlara məruz qalacaqdır. Və bu da heç də pis bir şey deyildir. Əslində, möminin xeyrinə olan bir şeydir. Ən birincisi, o bizə göstərir ki, bu yaxşı şeydir, buna peyğəmbərlər iqtida olublar. Necə ki, Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, Əşəddün nəsi bələən ənbiyə və mən şəkilətihim. Deyir ki, insanlardan ən çox müsibətlərə düşər olanlar peyğəmbərlərdir və onlara oxşayanlardır. Həmçinin növbəti xeyri ondadır ki, müsəlmana imtihan gəlməsini Allah Subhanahu ve Teala əgər o kəs günah əhlidirsə, onun günahlarına kəffarə edir. Əgər o kəs salih insandırsa, az günah işlədən insandırsa, Allah bu imtihanlarla onun öz dərgahında dərəcəsini uzaldır və onun cənnətdə dərəcələrin qaldırır və ona vəd olan mükafatları qat-qat onun üçün çox aldı. Növbəti bir ayədə uca Allah belə buyurur. وَلَنَوْلُوَنَّكُمْ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْسٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالْثَمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ Uca Allah buyurur ki, həqiqətən də biz sizi biraz qorxu, biraz azlıq, biraz mal mülkdə olan əskiliklə və canlarınızla və eləcə də əkin bitsinlə imtihana çəkəcəyik səbr edənləri müjdələ. Allah Subhanahu ve Teala insanlara olan müsibətləri məhz bu ayədə cürbəcür qisimlərə bölmüşdür. Qorxu ilə, azlıq ilə, mal qıtlığı ilə, canlarla, yəni ölümlə, xəstəliklə və s. bu kimi cana gələn müsibətlərlə və eləcə də əkin bitsin qıtlığı ilə. Və sonunda dedi ki, səbr edənləri müjdələ. Bəs yaxşı, bunda hikmət nədir ki, uca Allah imtihanları siniflərə bölmüşdür. Və bunu bilmək üçün insanların halına baxmaq lazımdır. Çünki insanlar da siniflərə bölünür. Və bu da uca Allahın sonsuz ədalətinə dəlalət edir. Çünki
Bəzi insanlar var ki, onlar üçün mal itirmək adi bir şeydir. O qədər də onlara təsir etmir. Amma evladının başına bir şey gələndə onun üçün çox dözülməz bir hal yaranır. Və yaxud da bəzi insanlar var ki, onun üçün əkin bitsinə gəldiyi bəla ona qorxudan gələn bəladan daha çoxdur. Və digər bir qism insanlar var ki, onlara qorxu kimi gələn bəla başqa bir bəladan daha şiddətlidir. Məhz bu da ona görədir ki, uca Allah imtihanları qismlərə bölmüşdür ki, hər bir insanı imtihana çəksin. Yəni, hər bir insan bu dünyada, daha doğrusu müsəlman, əziyyət çəksin. Əgər imtihan sadəcə qorxu ilə və ya aclıqla olsaydı, ola bilsin bir qism insan əziyyət çəkərdi, digər bir qism isə çəkməzdi. Və sonda mükafat veriləndə və bu da tam ədalətli olmazdı. Və eləcə də ibadətlər. Çünki baxsa əgər ibadətlərə, görərik bəzi ibadətlər var ki, zanla əda olunur. Bəzi ibadətlər var ki, malla əda olunur. Və bəzi ibadətlər də var ki, hətta canla və mal ikisi bir yerə birləşir və insan onunla mükəlləf görünür. Namazdır, orucdur, görsən insan canla əda eləyir. Həcdir, cihaddir, həcdir, görsən zəkatdir, insan malla əda eləyir. Cihaddir, həcdir, hər ikisi bir yerə birləşir. Həm malla, həm canla imtihan olur insan ibadətlərdə. Və ona görə yenə də Allah ibadətləri də növbənöv etmişdir ki, insanların növbənöv olduğuna görə. Və sonra uca Allah öz sözləri belə davam edir. Əlləzinə əsabətun musibətun qalu innə lillahi və innə ileyhə raciun. O kəslər ki, onlara bir müsibətə düşər olduğu zaman belə deyərlər. Biz Allahdan gəlmişik və Allaha da qayıdacağıq. Bu, hər bir müsəlmanın mövqeyi olmalıdır. Əvvəldə sadaladığımız hər hansı bir qismdən imtihan gəlirsə, gəlsin. İstər qorxudan gəlsin, istər aclıqdan gəlsin, istər mal azalmağı gəlsin və yaxud da can və yaxud həkimbisinlə gəlsin. İnsana bu imtihanların və digərlərinin hansı biri gəlirsə gəlsin, müsəlmanın mövqeyi dərhal və dərhal bu söz olmalıdır. Biz Allahdan gəlmişik və ona tərəf də qayıdacaqıq. Və mən çıxış yolu da budur və xeyrə çatmaq da budur. Necə ki, növbəti ayə bunu bizə izah etməkdədir. Uca Allah öz mübarək kəlamlarına belə davam edir. Ulaikə aleyhim salavatun min Rabbihim və rəhmə və ulaikə humul muhtədun. Məhz o kəslərdir, onların üzərinə Allahdan salavat və rəhmət vardır və məhz doğru yolda olan da bunlardır. Və o kəs ki, onun üzərinə öz Rəbbi tərəfindən salavat varsa, yəni bu da o deməkdir ki, Allahın öz duğuna olan salavatı o deməkdir ki, Allah yanında olan o məxluqatın içində həmin o kəsi zikr etməsi. Yəni, Allah bir insana bəla göndərir və o da deyir, İnnə lilləhi və innə ileyhi raciun və Allah onu mələklər qatında zikr edir ki, mənim filan qulum, filan imtihanlara düşər oldu, bu cür səbr etdi və onu bu mükafatlar gözləyir. Və doğrudan da bu, xoşbəxtlidir və həmçindir ki, onların üzərində rəhmət vardır özləri tərəfindən. Və sonra Allah subhanahu taala bu mövzunu bu sözləri ilə tamamladı ki, Ulaikə humul muhtədun. Və məsdir, doğru yolda olan da onlardır. Yenə də burada ərəb dilinin ezazkarlığı özün göstərir. Uca Allah burada təkid bildirir ki, müqtədə ilə xabarın yerini dəyişir. Onun birin digərindən arxaya atması, hansı ki, bu da ərəb dilinin adətlərindən deyildir. Əgər belə olduğu təqdirdə isə, o zaman onu göstərir ki, artıq təkid. Və həmçinin orada növbəti bir təkid. Allah subhanahu taala onları iki dəfə zəkir edir. Deyir ki, ulaikə onlar və hum və sonra ki, məhz onlar. İki dəfə təkrar edir və deyir, onlardır ki, hidayətdə olanlar. Yəni, xülasəsi o deməkdir ki, hidayətdə olanlar. Yalnız və yalnız onlardır, başqası deyil. O kəslər ki, imtihanlar gəlir və dözür, o sözü deyir və məhz yalnız və yalnız hidayətdə olan onlardır. O deməkdir ki, kimsə səbir etmirsə İslamdan kənardır. Xeyr, yəni haqqı olaraq hidayətdə olan və haqqı olaraq bunu yaşayan məhz o kəslərdir, hansı ki, o mövqeyi tutmuşlar. Həmçinin qardaşlar,
İnsan səbr etdiyi zaman düşünməlidir. Və eləcə də bütün ibadətlərdə düşünməlidir ki, onu nə gözləyir. Və əgər insan belə etdiyi təqdirdə həmin ibadəti daha yaxşı və daha geniş yerinə yetirəcəkdir və eləcə də səbri. Və bilsin ki, səbr etdikcə uca Allah ona saysız hesabsız əzrlər verəcəkdir. Görürsən ki, ibadətlər var ki, necə ki, oxuyuruq və yaxud eşidirik, filan ibadəti elənə filan qədər əcr verilir, bu zikri deyənə cənnətdə ağac əkilir və yaxud mənzil tikilir və yaxud Allah onu filan şeylərlə mükafatlandıracaq və yaxud hər hansı bəladan qurtaracaq və s. Ancaq uca Allah səbr edənlər barədə belə buyurur: İnnəmə yuxdə sabirunə əcrahun bi-qeyri hisəb. Səbr edənlər öz əcrlərinə hesabsız olaraq qovuşacaqlar. Yəni, onların əcri onlara hesabsız olaraq veriləcəkdir. Yəni, hədsiz olaraq. Yəni, hədd yoxdur. Səbr edənlərin mükafatında heç bir hər, nə də hüdud yoxdur. Həmçinin qardaşlar, yəni, bu da ona görədir ki, səbr etmək asan deyildir. Bu da ona görədir ki, səbr etmək asan deyildir. Və səbr etmək də o deməkdir ki, insan sonunda razılaşır. Xeyr. Rasul sallallahu aleyhi ve sellem buyurur ki, səbir müsibətin anında edilən səbirdir. Çünki sonrasında sən iradən olsa da, olmasa da, onsuz da sən razı qalıb, sakit dayanacaqsan. Əsas odur ki, səbir gəldiyi zaman, müsibət gəldiyi zaman insan dərhal səbir etsin. Dedin ki, biz mən Allahdan gəlmişəm, Allaha qeydir, qayıdacaq. Və yaxud da Allah vermişdir, o da götürdü və s. Hansı ki, sünnədə gələn zikirlərdən. Uca Allah Taala bu işin ağır olması barədə belə buyurur: Və ləmən sabəra və qafəra ləmin azmil umur. Həqiqətən də səbir etmək və bağışlamaq çox ağır bir işdir. Həqiqətən də səbir etmək və bağışlamaq çox ağır bir işdir. Uca Allah burada səbri ardınca bağışlamaq gətirmişdir. Və doğrudan da səbri tamamlayan şeylərdəndir ki, insan sonda bağışlasın. İnsan sonda bağışlasın. Əgər insan, ola bilsin ona gələn hər hansı bir pislik, özü kimi bir insan tərəfindən olsun. Və yaxşı olar ki, insan onu bağışlasın. Düzdür, bu çətindir, necə uca Allah bunu iqrar edir çətinliyi. Və buyurur ki, çətindir, ancaq mümkündür. Əgər mümkün olmasaydı, Allah bunu qullarına bəyan etməzdi. Əks halda isə bu faydasız bir şey olardı və Allah bu şeydən münəzzəh və ucadır. Həmçinin möhtərəm qardaşlar, Allahın yardımı da, onun qulu ilə bərabər olması da yalnız və yalnız buna səbirlə nail olmaq olar, başqa şeylə deyildir. Necə ki, uca Allah Qur'an-ı Kerimdə belə buyurur: İstə'inu bis-sabr vəs-salə və innəllaha mə'əs-sabirin. Allahdan səbirlə və namazla kömək diləyin, həqiqətən də Allah səbir edənlərlə bərabərdir. Allahdan səbirlə və namaz qılmaqla kömək diləyin, həqiqətən də Allah səbir edənlərlə bərabərdir. Əgər doğrudan da insan Allahdan yardımı səbir edərək diləyərsə, ibadət itayət üzrə diləyərsə, çünki Allah burada namazı da qeyd etdi. Çünki görsən, bəzi insanlar var ki, bir az imtihan gəldiyi zaman fərqi yoxdur hansı sinifdən sadaladığımız imtihan olursa olsun. Görsən, bəzi ibadətləri tərk edirlər. Bəzi ibadətləri tərk edirlər, hansı ki, uca Allah o ibadəti ona vacib qılmışdır. Və belə olduğu təqdirdə kömək necə gəlsin, yardım necə gəlsin, necə ki, uca Allah ayədə bizə açıq aşkar buyurur ki, Allahdan köməki səbirlə və namazla, yəni ibadətlə, dua ilə diləyin və həqiqətən də Allah səbir edənlərlə bərabərdir. Və doğrudan da əgər insan bu mövqeyi, bu rəbbani bir mövqeyi seçərsə, Allahdan səbir diləyərsə və bunu ibadət içində, dua içində əməl edərsə və sözsüz ki, Allah onunla bərabər olacaqdır. Bu o deməkdir ki, Allah göydən yerə inib, ərşin üzərindən inib onunla bərabər olacaqdır. Hansı ki, bəziləri bəzisi başa düşürlər. Xeyr, Allah öz ərşinin üzərindədir. Allah öz görməsi ilə, eşitməsi ilə, özünün saysız hesabsız orduları ilə
Allah o qulu ilə bərabərdir. Necə ki, uca Allah Firavunə və Harunə nə deyir? İzhəbə ilə Firavun və inni məəkumə əsmə'u və ərə. Gedin Firavunun üstünə, mən sizinlə bərabərəm, görürəm və eşidirəm. Bərabərliyi, Allahın bərabər olması quluyla onun qulu görüb eşitməsidir. Qula yardım göndərməsidir. Onun dayağında olmasıdır. Məhz Allahın bərabərliyi də budur. Həmçinin qardaşlar, bu barədə Quran-ı Kərimdə ayələr olduqca çox qeyd olunmuşdur. Bəzi alimlər deyir ki, 90-a yaxın Quran-ı Kərimdə səbr barədə ayələr gəlmişdir. Ancaq biz bu bir neçə ayə ilə kifayətlənib, sonra keçirik Rasul sallallahu aleyhi və səlləmin şərafətli sünnəsində olan bəzi hədislərə ki, görə Muhammed sallallahu aleyhi və səlləm bu iş barədə bizi hara yönəldi və yaxud hansı mövqeyi tutmağa sövq edir. Rasul sallallahu aleyhi və səlləm Əl-Həris ibn-i Həsim radiyallahu anhın rəvayət etdiyi hədisdə belə buyurur. Əs-sabr nur, səbir nurdur, hədisi İmam Müslim rivayət etmişdir. Səbir nurdur. Nur da qardaşlar, elə bir sözdür ki, özündə geniş mənalar da çıxır. Yəni, bunu başa salmaq ola bilsin, çətin olsun, amma hər kəs özündə gözəl, xoş təsəvvürlər yarada bilər bu barədə. Səbir nurdur. İnsan səbir etməsi ilə nura çıxır. Nurun da əksi nədir? Zülmət, qaranlıq. Ona görə zülmətin qaranlığın əksinə nə xoş şeylər varsa təsəvvür edə bilərsən ki, səbir, mən, həmin o gözəl xoş şeylərdir ki, Rasul sallallahu aleyhi və səlləm onu belə vəsf etmişdir. Həmçinin qardaşlar, Rasul sallallahu aleyhi və səlləm daima öz sahabələrin bu gözəl xislətə sövq etdirmişdir. Necə ki, başqa bir hədisdə rivayət olduğu kimi, Ənnə nəsən minəl ənsari yəsəlu Rasuləllahi sallallahu aleyhi və səlləm fəəətahum tümmə səaluhu fəəətahum həttə nəfidə mə ində. Rasul sallallahu aleyhi və səlləmlə ənsardan olan bir toplum müsəlman istədilər. Mal istədilər. Və Rasul sallallahu aleyhi və səlləm onlar istədiyi verdi. Və bir daha istədilər və yenə onları istədiyim verdi, ta ki onun yanında olan şeylər bitib, tükənənə qədər. Sonra Rasul sallallahu aleyhi və səlləm belə buyurdu. Fəqalə ləhum, xeynəmə ənfəqə kullə şeyin biyədihi. Və deyir ki, o zaman ki, artıq yanında olan hər şeyi onlara verdik, tardı, onlara belə dedi. Mə yəkun indi min xayrin. Fələn əddəxiluhu ənkum. Deyir ki, mənim yanımda elə bir xeyirli şey yoxdur ki, onu sizdən gizləyib, gizlədim, saxlayım. Məndə elə bir xeyirli şey yoxdur ki, onu sizdən gizlədim, saxlayım. Və sonra onlara olan gözəl irşadım belə davam etdirdi. Və mən yəstə'fif yu'affihullah. Və deyir ki, kim ki ifrətli olarsa, Allah onu daha da ifrətli edər. Yəni, kim ki istəməkdən, zan atmaqdan çəkinərsə, ifrətin qoruyarsa, Allah onu daha da ifrətli edər. Və sonra belə buyurdu. Və mən yəstəğni yuğnihillah. Və deyir ki, kim ki özü ehtiyacsız göstərərsə və Allah da onun ehtiyaclarını ödəyib, onu ehtiyacsız edərdir. Və sonra sözlərinə belə davam edir. وَمَنْ يَتَصَبَّرْ يُصَبِّرْهُ اللّٰهِ Ve deyir ki, kim ki səbr edərsə, burada da yani səbr sözünü demedi, وَمَنْ يَصْبَرْ dedi, وَمَنْ يَتَصَبَّرْ Yani səbirdə davamiyyətli əzimli olmaq. Ve deyir ki, kim ki səbr göstərərsə və Allah da onu səbirlilərdən edər. Sonra Rasul sallallahu aleyhi ve sellem sözlərin belə davam edir. وَمَا اُعْتِيَ أَحَدٌ عَتَاءً خَيْرًا وَعَفْزَأَ مِنَ الصَّبْرِ Və deyir ki, insana səbirdən daha xeyirli və daha geniş heç bir şey verilməmişdir. İnsana səbirdən daha xeyirli və daha geniş heç bir şey verilməmişdir. Hədisin sahihliyi üzərə Buxarə və Müslim ittifak etmişlər. Bəli, qardaşlar, bu səbir barədə bizim sadəcə cüzi olaraq toxunduğumuz Quran və sünnədən bəzi ayələr və yaxud hədislər idi. Və ona görə müsəlman qardaşım, daima diqqətli ol öz həyatında.
və sənin başına nə gəlirsə, bil ki, Allahdan imtihandır və buna səbr et, öz mömin mövqeyini göstər və bil ki, dalınca Allah səninlə bərabər olacaqdır və sənə çıxış yolu qoyacaqdır və oca Allahdan istəyirik ki, bizi səbirli müsəlmanlardan etsin və axırı mədəsi məun əstəqdirullah əliyyə olək. Bismillah və salatu və salamu alə Rasulillah. Bəli, qardaşlar, Rasul sallallahu aleyhi və səlləmin şərafətli sünnəsində səbir barədə çoxlu hədislər vardır. Onlardan növbəsini sizin nəzərinizə çatdırıram. O da an Əbi Yahya Suheyb ibn Sənan radiyallahu anh tərəfindən rivayət olunan bir hədisdir. Deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurdu. Acəbəndi əmril mümin. Buyurur ki, həqiqətən də müminin işi çox təəccüblidir. Həqiqətən də müminin işi çox təəccüblüdür və sonra belə buyurur. Və innə əmrəhu kulləhu ləhu xeyr. Dedir ki, həqiqətən də onun işləri və bütün işləri onun üçün xeyirlidir. Və sonra sözlərinə belə davam edir. Və in əqabət qısarra şəkər fəkənə xayrəlləh. Əgər deyil ona, hər hansı bir xoşluq üst tutarsa, o insan neynəyə şükür edər? Yəni, ona hər hansı bir nimət gələrsə, o insan şükür edər. Və deyir, bu da onun üçün xeyirlidir. Və in əsabət bu darra sabar və kənə xayrəlləh. Və deyir, əgər deyir, ona hər hansı bir zərər baş verərsə, müsibət, imtihan gələrsə, və deyir, o buna görə səbir edər. Və deyir, o yenə də onun xeyir nədir? Sonra Rasul sallallahu aleyhi və səlləm buyurur ki, əgər onun başına da hər hansı bir zərər gələrsə, o da buna səbr edərsə, bu da onun üçün xeyirlidir. Bu hədisi də İmam Müslim rivayət etmişdir. Bəli, qardaşlar, müsəlman ya nemət, ya da bəla ilə qarşılaşmalıdır. Bu da mümkünsüzdür və hər ikisi də imtihandır. Nemət də Allahdan imtihandır, bəla da Allahdan bir imtihandır. Hər ikisinə görə özünə uyğun mövqey vardır. İnsan nemət gəldiyi zaman şükür etməlidir. İnsana bəla gəldiyi zaman isə səbr etməlidir. Və bu da doğrudan da elə bir iki xislətdir ki, mömini başqalarından fərqləndirir və məhz Rasul sallallahu aleyhi və səlləmi də möminin içində təəccübləndirən möminin bu iki gözəl tutduğu mövqeydir. Həmçinin qardaşlar, müsibətlər gəldiyi zaman insan istəyir ki, o müsibətdən, o kədərdən uzaqlaşsın. Bəs yaxşı, bunun ilacı necədir? Səbr etdikdən sonra çıxış yolu necə gəlir? Çıxış yolu o zaman gəlir ki, müsəlman öz halını dəyişməklə. Dedik ki, əvvəldə dedik ki, imtihan görürsə ki, insanın günahlarından dolayı gəlir ki, o da uca Allahın rəhmətindədir ki, bu dünyada öz qulun günahlardan təmizləsin deyə ki, qiyamət günü ona əzab verməsin. Nedir ki, bu barədə sələfin böyük alimlərindən İbn-i Cəuzi rəhməhullah iki beytdən ibarət gözəl şeir deyilir. فَاِنْ اَرَبْتَ اَنْ تُغَيِّرَ مَا بِكَ مِنَ الْقُرُوبِ فَقَيِّرْ مَا أَنْتَ ف۪يهِ مِنَ الظُّنُوبِ Dedir ki, əgər sən istəsən ki, öz halını sənə düşən o kədərdən uzaqlaşasan, o kədəri özündən dəyişəsən və deyir, o zaman içində olduğun günahlardan özünü çıxar, özünü dəyiş. Yəni, istəyirsən ki, o qəm kədər küsrə səndən uzaqlaşsın, o zaman neynə? Sən, bax, öz günahlar var, həmin günahlarından öz halını dəyiş. Və həmçinin qardaşlar, səbir etdikdən sonra bunun öz təmərələri vardır. İnsan səbir etdikdən sonra uca Allah ona gözəl şeylər yetirir. Və bu təmərələrdən məsələn, misal çəkimi olar, Allah Taala onu elə bir qula çevirir ki, insanlara ibrət olur. Allah onu elə bir qula çevirir ki, o insan insanlara ibrət olur. Və bu da doğrudan da bəziləri mahiyyətinə varmadığı bir şeydir. Çünki insanların çoxu bu devirdə maddiyyətdən başqa, dünya malından başqa heç bir şeylə maraqlanmırlar. Amma doğrudan da böyük ibrətdir və nimətdir ki, insanlar səni xeyirdə ibrət çəksinlər. Hətta sən ölüb getdikdən sonra insanlar səni xoş əməllərinlə zikr etsinlər və biri digərinə sənin əməllərini misal çəksin. Necə ki, uca Allah bu barədə belə buyurur.
وجعلنا منهم أئمة يهدون بأمرنا لما صبروا. Ve diyor ki biz onlardan rehberler seçtik. İktida olunan, yani tabi olunan rehberler seçtik. Onları imamlar ettik. Öz emrimizle neyden dolayı? Lime sabaru. Sebir ettiklerinden dolayı. Dedi ki Şeyh İslam İbni Teymiyye bu ayenin tefsirinde buyurur ki insanın imamlık derecesine bakmağına esas sebeplerden biri odur ki insanın sebir etmesi. Dedi ki Uca Allah bu ayeni Beni İsrail barede buyurur. Ki onlar o zaman ki səbr etdilər, Allah onlara Allah onları iqtida olunan kullara çevirdi, imamlara çevirdi. Həmçinin qardaşlar, növbəti səmənələrindən uca Allah belə buyurur. Və təmmət kəlimətu rabbikəl husnə alə bəni İsrail bimə sabəru. Allahın gözəl kəlamı bəni İsrailin üzərinə tamam oldu. Bu da onların səbr etməsindən dolayıdır. Bu da onların səbr etməsindən dolayıdır. Bu sözsüz ki, bəni İsrailin salih insanlarından gedir söhbət bugünkü siyanistlərdən deyildir. Həmçinin qardaşlar, insan bu səbirlər gələn zaman, görsən ki, insanın qarşısına variantlar qoyurlar. Ya bunu seç, ya bunu seç, ya belə et, ya belə et. İnsan heç də təəccüblənməsin. Yanına qalxdı Rasul sallallahu aleyhi və səlləmin Məkkə devrini. O zaman ki, baykot elədilər. Nə onlara heç nə satmadılar, nə onlardan heç nə almadılar, nə onlardan heç kimlə evlənmədilər, nə də onlardan heç kimi evləndirmədilər. Və təmiz, müflis halat aldılar. Artıq o zaman Rasul sallallahu aleyhi və səlləmin himayədəri olan Əbu Talib və həmçinin zövcəsi, möminlərin anası Xadicə radiyallahu anhə dünyasını dəyişdi və çətinliklər, sıxıntılar çoxaldı. Amma Rasul sallallahu aleyhi və səlləm və sahabələr nə edilər? Hansı ki, əvvəldə saydığımız Allah və Rasulun öyrətdiyi o gözəl xüsusiyyətləri özlərinə cəm etdilər. Əzimli, şiddətli şəkildə səbr etdilər. Məkin oldular o səbirlərində, uca Allah bunun müqabilində dərhal az bir müddət keçmədən öncə o mübarək Mədinə şəhərini yətribi onlar üçün döyüşsüz planı, hətta öz əhli gəldi Məkkədə beyyət elədilər ki, biz sənin dinini qəbul edirik, səninlə vuruşacağıq və səni öz məmləkətimizə dəvət edirik və səni orada özümüzə rəhbər seçirik. Bu da Allahın Muhammed sallallahu aleyhi ve sellem ve onun ashabının gösterdiği səbre göre ona verdiği mükafat. Öz yurdundan ayak yalın gece vakti sürgün bir şekilde çıkarılmasına bakmayarak Muhammed sallallahu aleyhi ve sellem Mekke'ye izzetli, şanlı, şerafetli bir şekilde dövüşsüz olarak girdi. Mekke'nin fethedildi yeniden, oranı İslam diyarına çevirdi. Bütləri sındırdı, Bilal qalxdı, azam verdi və artıq nə oldu? Beləcə, bütün Ərəbistan yarımadası İslam diyarına çevrildi. Və artıq bu günləri yer kürəsində elə bir nöqtə tapa bilməzsən ki, ora həmin o ümmi Muhammed sallallahu aleyhi və səlləm oxumağı, yazmağı bilməyən Muhammed sallallahu aleyhi və səlləmin adı gedib çıxmış olmasın. Və buna da yalnız və yalnız səbirlə, əzimlə nail olmaq olar və uca Allahdan istəyirik ki, bizləri əzimli bir şəkildə səbr edən qullarından etsin. İnna Allaha və mələikətəhu yusallunə aləl-nəbi. Ya eyyuhəl-ləzinə əmənu sallu aleyhi və səllimu təslimə. Allahümme salli alə Muhammedin və alə əli Muhammed kəmə sallitə alə İbrahimə və alə əli İbrahim. İnnəki həmidun məcid və bərik alə Muhammedin və alə əli Muhammed كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد. رضى اللهم خلفاء الراشدين عن أبي بكر عمر عثمان وعلي ومن تبعهم بإحسان إلى يوم الدين. أقم الصلاة يا أخي. إخلاصلا.com سايت تعرف أن تقدم أوندو.